heç kəs heç nə deyib eləmir. Heç kəs. Heç kəs heç nə deyib eləmir. Qırılıb batırıq biz bizdə soyuqdur. Su yerin böyürüdür. Nəmişlikdir. Bax başıma tökülür. Çıx bax ora. Mingəçevir şəhəri Heydər Əliyev prospektində yerləşən yataqxanada yaşayan İsmailova xatun binanın qəzalı vəziyyətdə olduğunu bildirib. Dözülməz mənzil şəraitində yaşayan ailə problemlərlə bağlı dəfələrlə icra hakimiyyətinə müraciət etsələr də heç bir reaksiya verilmədiyini deyirlər. Salam əziz Kanal 13 izləyiciləri, salam əziz dostlar. Biz bugün Mingəçevir şəhərində Ulu Öndərin adını daşıyan Heydər Əliyev prospektində, yəni Dövlət Yataqxanasının xanımın şikayəti ilə bağlı Dövlət Yataqxanasına gəlmişik. Xanımı yəni deyir ki, yəni görünən çəkilişimizdən də hər bir şey bəllidir ki, ev qəzalı pis vəziyyətdədir. Aidiyyət üzrə Mingəçevir şəhər problemi ilə bağlı Mingəçevir şəhər icra hakimiyyətinə müraciət eləyib. Dəfələrlə yuxarı təşkilatlara müraciət eləsələr də bunu yəni xanımın probleminə bugünkü gündə məhəl verən yoxdur şikayətinə, heç kim ona şikayət bildirmir və xanımın etirazı var. Buyur xanım. Bax, həqiqətən də neçə dəfə şikayət eləmişəm mənəm. İsmailova xatun Məmməd qızı, Heydər Əliyev 82-1 mənzil 43-də yaşayıram. Özün yaşadığım evdə iki ailədən ibarətdir. Ata, nənə, nəvə, ana. 4 nəfər bir ailədə yaşayırdı. 2 nəfər yerdə yatır, 2 nəfər də ayrıqımızın divanda yatır. İşdən gəlirəm, yatmağa yer tapmıram. Evim qəzalı vəziyyətdə, su tökülür başıma. Divarlarım üstünə və yalana xalçanı sərmişəm, təmiz tökülüb dağılır. İnan Allaha, ev nəmişlikdir, yaşayışımız yoxdur, yaşayış yoxdur. İndiyə kimi bu probleminizdən ümumiyyət çatmanım. Harası Mingəçevir icra hakimiyyətinə və yaxud yuxarı instansiyalara. İçində problem niyə demişəm, neçə dərə çıxardıb gətirib göstərmişəm orada işləyən işçilərə, hamısı qəbilə yalandan baxıb çıxıb gəyiblər. Heç kəs heç nə deyib eləmir. Heç kəs. Heç kəs heç nə deyib eləmir. Qırılıb batırıq biz bizdə soyuqdur. Su yerin böyürüdür. Nəmişlikdir. Bax başıma tökülür. Çıx bax ora. Hamısı sudur, palçıqdır. Biz də yaşayışsızdır. Biz də insan kimi dolanmaq istəyirik. Bəli, göründüyündən hər bir şey bəllidir. Bax görsə evin divarlarıdır. Evin qəzalı vəziyyətdədir. Bu saatı ver elə. Laf qaldır xalçanı. Bu saatı ver elə. Xanım bildirir ki, dəfələrlə Mingəçevir şəhər icra hakimiyyətinə bu problemlə müraciət etsək də bizim problemimiz adekvat olaraq nəticə köməklik göstərilməyib. Bəli, evin divarlarına ev qəzalı bir şəraitdədir. Məftirləri görünür, bax, divarın məftirləri görünür. Bax, cücülərə bax, hamısı xəstəlikdir. Hamısı, keçəsə deputat gələndə saldım içəri, baxdılar, heç nələmədilər. Nə qardılar ki, deputat evin içində girmişdir. Deputat gələndə. Salmışdım içəri. Hamısı bir-bir baş ökür. Bax. Bundan sonra da ki, bütün bağlı qapılar var. İllərlə gəlsin, tanımıram. Gəlsin, açsın, versin dilini mənə. Yaşayım içində. Xanım əlavə olaraq onu da iddia edir ki, yəni Mingəçevir icra hakimiyyəti tərəfindən boş evlər var. Dəfələrlə müraciət eləmiş, eləsəm də boş evləri açıb mənə vermirlər, boş sahələri. Boş yerləri yoxdur. Amma hansı ki bir müddətdən sonra görsənir ki, o evləri kiməsə satılır. Bəli, iddiyədir, iddiyə olunur. Boş evləri kimlərəsə satırlar. Bəli. Yoxlama zad gələn kimi gəlir yığışırlar. Yoxlama ki, getdi, çıxıb getdilər. Daha bunları satır, mən görmürəm. Ay, getdi, verir yaşayayım, daha mən yaşayacaq. Bəli, iddiyə olunur ki, satılır da. Bəli. Başım çıxmıyor bu işin, mən bilmirəm. Gəlsinlər, baxsınlar. Görün, belə yerdə yaşayar. Ay, böyük vəsəllər yaşayar. Bu nədir, babay məftir, simdir, bax. Bax, burada adam yaşayar. İndi efir bu vasitəsi ilə hansı hala şikayətinizlə bağlı kimlərə səslənmək istəyirsiniz? Mən kimlərə Mehriban xanıma səslənirəm. Prezidentimizə səslənirəm. Bəli. Ki, mən yaşamaq üçün düzgün bir şərait yaratsın. Ya o kişilərdən bir otaq versin. Mən nəyə görə ki, mən gedib qonşuda yatım. Allah haqqı mənim qızımla nəvəm gedib qonşuna... Bir sözlə Mingəçevir icra hakimiyyəti sizin probleminizə maraqlanmır. Maraqlanmır. Maraqlansa gəlib baxır. Mən demişəm. Çox sağ olun. Əvvəlcədən minnətdar olduğumuzu bildiririk.